hadis var ya. İşini çıralı ve müstahkem kıladigarlarını Allah yaxşı görədi deyən. Din hani bizdə bir gün var, qol deyildi, nima deyildi qılıb qılasan, nimaga buna iş qıldın deyildi, yani oldun. Biz yer çox böyüdüysə, laqatın üçünü tıxıb tıxıb getdi, basını onlar qılardı, tayqaq getirdi. Kim qulağımızda var, canlılar da çıxardı. Nimaga tıxıb uğraq, çoxma deyildi. Şunaqangi öz işigə loqatlik bilan qarab, özü müstahkem puxta qıldı. Bu yandagi onlar bunu qara görüşdü deməyidi. Bu onun necədir görünür mənə xidmət edici getəndən keyin bir də şəhərlərdə ağana yol olurlar idi. Və sən iki bal yer qımmalasın, yorul yol olur. O haram olur oşandan. Topulğan pul haram olur. Haram faqat qaldaşdı özü emas. Tində qaldasa faqat haram olur emas. Şu yan bitta xiylan nayrang avlo bittasi bo'ldi. Mo'ngadan chalay bo'lib kelishning bo'ldi, u ham bo'lmaydi. Bunda hech qanday xavotir bo'lmaydi. Shuning uchun har bitta ishga azizlar, ras biz alhamdulillah musulmonmiz, zo'r yo'ldosh kerak. Shuningdek uzoq oldingi, shuna qiling. Oddiy ketmasoq sotsangiz, bozorda nomerading bo'ladi. Ketmasoqingiz nomerading bo'lsin. Birinchisi hisoblab bo'lsin. Keyin qolganlar hisoblasin. Zo'rligidan, monopoliyaligidan emas, zo'rligidan. Zo'r bo'ling, ochiqda tursin siz olmang. Zo'r bo'lishingizga bo'ling, ochiq, ochiqmang. Zo'r doktor, ochiq. Zo'r usta, ochiq. Zo'r sartarosh, telefon siz aka endingiz soat 3 ga yozdingiz deydi. To'g'rimi? Lekin libo'y soat o'rtachasiga bo'ling, aka bo'shman, keling. Çünkü zor yandı.